Mən Nəmin Sabitoğlunun yeganə övladıyam. Adım Ceyran xanımdır. Özüm Üzeyir Hacıbəyli Adına Bakı Musiqi Akademiyasının professoruyam, musiqişünasım. Atam ümumiyyətlə sakit təbiətli insan idi. Düzdür, onun daxili emosionallığı var idi. Bu da onun əsərlərində özünü duruzə verir. Teatra, kinoya tez-tez gedirdi, çünki bu onun işi ilə əlaqədar idi. Milli Dram Teatrda tamaşalara musiqi yazırdı və yaxud musiqili komediya teatrına gedirdi, orada əsərləri gedirdi. Atam çox incə hiss eləyən insan idi, həssas insan idi və yəqin ki, insanı daha yaxşı başa düşmək üçün onun musiqisini dinləmək lazımdır. Məşqləri daha çox nənəm gəlin evində, yəni babamız Sabit Rəhmanın evində keçirirdi. Çünki orada şəraiti da buna daha çox münasib idi. Məsələn, Mirzə Babayev çox olub bizim evimizdə. Onlar çox yaxın idilər atamdan. Həm mahnılarını ifa edirdilər, həm də yaş fərqi olmağına baxmayaraq onlar dost idilər. Anamla atam bir sinifdə oxuyublar. Bülbül adına məktəbdə, birinci sinifdən bir-birini tanıyıblar. Və artıq Moskvadan qayıdandan sonra onlar evləniblər və sonra da mən dünyaya gəlmiş. Atam gün ərzində harada olsa da, məsələn, harada telefon var idisə, mütləq zəng vururdu, soruşurdu, biz necəyik, nə edirik. Türkiyə gedəndən sonra da, bilirsiniz ki, Türkiyədə yaşadığı son 6 ili artıq onun başqa həyat yoldaşı var idi. O, Bakıya son dəfə gələndə Sabit Rəhmanın 90 illik yübileyinə gəlmişdi. Gecə vaxtı qəfildən yıxılıb vəfat elədi, yəni ani oldu bu. Noyabr ayında onun həm doğum günüdür, həm də xatirə günüdür. Çünki noyabrın 2-si onun ad günüdür, noyabrın 18-i də onun vəfat edən günüdür. Onun yoxluğunu təbii ki, mən çox hiss eləyirəm və indi də hiss eləyirəm və nə qədər varamsa hiss eləyəcəm. Çünki insanın valideyni itirməsi çox ağır bir şeydir. Amma mən onun bütün mahnılarını çox yaxşı tanıyıram. Amma tək sevdiyim bir mahnı yoxdur. Onun yaradıcılığını yaxşı bilirəm. Çox sevirəm təbii, istər Emin Sabitoğlu, istərsə də başqa bəstəkarların mahnılarını ifa eləyəndə müğənnilər ora müdaxilə eləməsinlər. Bəstəkar necə yazıb elə ifa eləsinlər. Müğənnilər də bilməlidirlər ki, mahnının sahibi müəlliflərin vərəsələridir. Şairin, bəstəkarın yaxınları, doğmaları, evladları, nəvələri var, hansılara ki, məxsusdur.